Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu hissəsində ağır döyüşlər nəticəsində Azərbaycan ordusunun daha 7 hərbi qulluqçusu şəhid olub. Onlar arasında general-mayor Polad Həşimov da var. Bugün səhər saatlarında döyüş zamanı general-mayor Həşimov Polad qəhrəmancasına ön xəttdə şəhid olmuşdu. Bu onu göstərir ki, bizim generallar və yüksək rütbəli zabitlər əskərlərin arxasında gizlənmirlər və döyüş tapşırıqlarını layiqətlə yerinə yetirirlər. Əslər olsun ki, döyüşlər bitkisiz olmur. Şəhid olan digər hərbi qulluqçularımızın siyahısı: Polkovnik Mirzə Vilqar Anzoroğlu, Mayor Əhmədov Namiq Hacanoğlu, Mayor Novruzov Anar Gülverdoğlu, Gizir Zeynalı İlqar Ayazoğlu, Gizir Babayev Yaşar Vasifoğlu, müddətdən artıq həqiqi xidmət hərbi qulluqçusu əskər Mustafazadə Elçin Arifoğlu. Bölmələrimizin cavab tədbirləri nəticəsində böyük itkilər verən düşmən geri çəkilməyə məcbur edilib. İyulun 13-ü gecə saatlarında və 14-ü bu gün səhər saatlarda düşmən tərəfi mövqələrimizə soxulmağa cəhd göstərmişdi. Ancaq qəhrəman əskərlərimizin müdafiəsi bunun qarşısını almışdır və düşmən yüzlərlə itki verərək geri çəkilməyə məcbur edilmişdi. Son günlərdə bölmələrimiz tərəfindən düşmənin dərinliyində, mövqələrin dərinliyində olan infrastruktura, hərbi infrastruktura, o cür mövqələrdən onun döyüş texnikası, hərbi vasitələrinə artilleriya zərbələri endirilmişdir. Yaralılarımız da var. Yaralılar hal-hazırda hərbi tibbi müəssisələrdə müalicə alırlar, müayinə olunurlar və onlara ixtisaslaşmış hərbi yardım, tibbi yardım göstərilir. Hazırda bu istiqamətdə vəziyyət gərgin olaraq qalır. Ağır döyüşlər gedir. Qarşı tərəf mülki əhalini və yaşayış məntəqələrini də atəşə tutur. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Şamxal Cəlloğlu, Tovuz, Baku TV.